İran və Belarusun bəzi ixracatçılarına Azərbaycana məhsul idxalına müvəqqəti qadağa qoyulub. Qida Təhlükəsizliyi Agentliyi ilə bildirilib ki, məhdudiyyət portağal və kartof gətirilməsinə tətbiq edilib. İran İslam Respublikasına idxal olunan portağal məhsullarında 63 halda Citrus tristeza virusu, Belarus Respublikasına idxal edilən ərzaqlıq kartof məhsullarında isə 44 halda kartof yumrularında halqavari bakterial çürümə və bir halda kartofun qonur çürümə bakteriyası aşkar edilib. İran İslam Respublikasından 5, Belarus Respublikasının isə 4 ixracatçısının Azərbaycana məhsul idxalına 2023-cü il 5 aprel tarixindən müvəqqəti qadağa qoyulması qərara alınıb. Həmçinin fiziki şəxs Əhməd Tağıyevin İrandan idxal etdiyi 23700 kilogram ərzaqlı kartofda karantin tətbiq edilən fitopatogen bakteriyalar, kartofun qonur çürüməsi aşkarlanıb. Yararsız məhsul tullantılar üçün nəzərdə tutulmuş xüsusi poligonda əməv edilib.